Ramadan next day. Kita kan tenis Bir xatıra. Peyğəmbərimizin sahabələri arasında Qurani Kərimi ən yaxşı oxuyanlardan biri də Abdullah bin Məsud idi. Qurani Kərim ayələrini öyrənmək istəyənləri Peyğəmbərimiz Abdullah bin Məsuddan öyrənin deyənə onun yanına göndərərdi. Peyğəmbərimizlə olan bir xatirəsi Hazreti Abdullah belə rəvayət edir. Bir gün məsciddəyken Peyğəmbərimiz mənə dedi, Ey Abdullah, mənim üçün Quran oxuyarsan mı? Mən də ona dedim, Ey Allahın Rəsulu, Quran-ı Kərim sən nazil olduğu halda, onu oxumağı biz sizdən öyrəndiyimiz halda, Quranı sən mənim oxuyacağım. Çox təəccüblənmişdim. Peyğəmbərimiz buyurdu, mən Quranı başqasından eşitməyi də xoşlayıram. Mən də Nisa surəsini oxumağa başladım. Allahın Rəsulu huzur içində oxuduğum ayələri dinləyirdim. Mən Nisa surəsinin hər ümmətdən bir şahid gətirib, onları da sənə şahid tutduğum zaman onların halı necə olar? Malındakı 41-ci ayəsini oxuduğum zaman Peyğəmbərimiz mənə buyurdu. Ey Abdullah, kifayətdir, dayan. Allahın Rəsuluna baxdığımda gözlərindən yaşlar axırdı. Quş orcu, Ramazan içində. Quş orcunu mənə babam öyrətdi. 4-5 yaşlarındaykən quş orcu tutardı. Ancaq bu orcu gündüz hansı vaxtında başlanılır, hansı vaxtında iftar edilir. Bunu məndən soruşmayın, çünki mən də bilmirəm. Quş orcu dedilər, biz də tutduq. Bəzən gün ortaya qədər davam edərdi. Çox vaxtda yeməyə nəsə görənədik. Deyəsən, bunu nə üçün quş orcu dediklərini tapdım. İndi isə quşlar barədə düşünək. Quşlar səhər-səhər yuxudan oyandıqda nə edirlər? Təbii ki, qarınları açdır və yemək axtarmağa çıxarlar. Tapanlarsa yiyərlər, tapmazlarsa nə etsinlər? Tapınca edək oruç tutarlar. Quşlar yemək gördüklərində ilk etdikləri şey bizim 5 yaşında etdiyimizin eynisidir. İftar da Allahım bugün tutduğum orucularla dünya müxtəlif yerdə aclıq və ehtiyac içində qıvrılan qardaşlarını daha yaxşı anladım. Bədənim aclıq və susuzluq qalsınlaşarsan ruhum qüvvət və həyəcan qazandı. Rəbbim, sən bəndələrin üçün ən xeyirlisini bilirsən. Allahım, bizə də xeyirlisini bildir. Şəri göstər və onu bizdən uzaqlaşdır.